günüz kvadratta 120 bölünmüş kanalarla, 100 kanalardan 24 üretilen. Bu 24 üretildiğine göre, demek yüzden 24'ü hissetimi götürür. 24 faiz nedir? Yani bu işlemi, bu verilmiş kvadratı 24 faizi üretilmiş olur. Sonra, burada bir ses üretilendi. Çok doğrusu, çünkü de 50 deniz. Demek 50 deniz. Bir çok faizdi, 50 deniz. Sonra, buradan gece faizleri 25 kanı denilenip 25 kanıda 25 faizdir. Bu ise demeli 10, 20 tane, 20'den bir hissesi. Demeli %20 hissesi. Demeli neden? Neçede %20'den hesabım yani iktisat formasında %20 ne yapsa gelir? İktisat geçmiş 20'ye kısa gelir. 20'ye kısa geçtiğine göre 5'te 1 formasında götürür. Yani bak bu iki celge 100'ü 5'te 1 hissesidir. O da değil birçok faizi. 20 faizi. Sonra burada ise 10 kanıda, böyle 100 kanıdan 10 tane sirehlendi. 10 tane sirehlendiğine göre 100'den 10 faizidir. Bu ise 20'de 1 hissesi. Yani 20'de 1 hissesi 100 kanadan 5 renklenir. %5 ne demek ki? %5 ne yapsa gelir aynıca. %5 5'e en küçüğü 5'e 5'e kısa gelir. 5'e kısa gelirde ne olur? 20'de 1 demek ki 5 faizidir. 5 faizidir. Burada ise 50'de 1 götür. Yani 100 kanada 2 tanesi renklenir. İki tanesi yüzden 10'du. Böyle yüzden 2 kesirler. Yüzden 2 ne demektir? Yani 2 ihtisar olunan da 50'den 1 hissesi. O da neçin faizidir? 2 faizidir. Bu ise bütün hamsı rehlendiğine göre. Bazen görürsünüz ki sinifte uşağın hamsı gelende ne değil? Deyirik ki 100 faiz de şagirdle iştirak edir. Demek 100 ile rehlenirse deyirik ki nedir? 100 faizdir. Burada ise baba adı kesirlerin, onluk kesirinden belə faizin ifadəsidir. Adı kesirlerin, onluk kesir şeklində ikidə bir nə deməkdir? Yarısı deməkdir. 100 faizin yarısındadır. 4 faiz. 4'dən 1 hissəsi. 4 yerə bölürük 100'ü. Neçə elədir? 25 faiz. 5 yerə bölürük 5'dən 1'ü 20 faizdir. 10 yerə bölürük 10 faiz. 20 yerə bölürük 5 faiz. 50 yerə bölürük 2 faiz. 100 yerə bölürük 100'dən 1'inə. Nə deyilir? Faiz deyilir. Yəni faiz 100'dən ədədin 100'dən 1 hissəsinə faiz deyilir. Sonra faizə çalışmaların hər bir zamanı qədər optimal üsullardan istifadə olunur. Ve görək bu üsullar hansılar? Məsələn, 22 faiz deyirik. 22 faiz deyəndə faiz neyirik? Burada neyirik? 100'ə bölünür. Deməli, %22. 5 faiz olsa ne olacaq? %5. Eğer dışarı olursa, istek kimi göstərirsə, yəni lazım gəlindir. Bir sana var, istek kimi göstərir. Burada 22 faizi onluk yazı şəkildə göstərmək üçün onda ne edirik bunu? %22 isə bilirsiniz ki, onluq kəsi şəklində nəcə yazmaq lazımdır? Sıfırların sayı qədər, bölənin sıfırının sayı qədər nə yazmaq lazımdır? Verdikdən sonra ədəd yazmaq lazımdır. Burada 2 dənə onluq işarı, belə 2 dənə də iştirak elədiyinə görə sıfırdan sonra nə yazdırır? 2 dənə onluq işarı yazdırır. 35 sonra onluq kəsirləri faiz şəklində göstərmək üçün ədədləri yüzə vurmaq lazımdır. Ədədi yüzə vuranda deyilir, bak burada %2 sıfırdır, orada da 2 onluq işarədir. Yəni, ədədi ona yüzə vurduqda qayda nə tərdə qızım? Ədədi ona yüzə vurduqda. Ədədi faiz, onluq kəsir faizini çevirmək üçün onu yüzə vurduqda. Başa düşdüm, ona sual verirəm, yüzə vurduq. Ama onluq kəsirə vuranda yüzdəki sıfırın sayı qədər vergülü ne edirik? Sağa suçdururuz. Sağa suçdurəndə bir onluq şəri, iki onluq. Arda oldu 35 faiz. Məsəl bu sualı verir. Sonra adi kəsirləri faizə çevirmək üçün surətini yüzə vurub
Məhdəcə ölmək lazımdır. Yəni 8-5 kəsin. 5 vurduq 100-ə. Elədi 500, 500-8-ə bölcə. 65,5% ilə. Sonra dəfalar qadi kəsirə də deməli məhdəcində iştirak edən ədədlər 100-ün nəyi olur? Vuruqlar olur. Məsələn, 200-ün vurdu, 400-ün vurdu, 500-ün. Bunu nəyə tamamlayırıq? 100-ə tamamlamaq lazımdır. Məsələn, tutalım deyək ki, məhdəci 2 olsa, tamamlamaq üçün 100-ə nəyə vurmalıyıq? Əhəliyyə. Asıl. Deməli, 2-də 1 olsa, Sürət məhdəci nəyə vururuq? Əhəliyyə. Olur neçə? 100-də 50. O da 50%. Deməli, 2-də 1 kəsirik. Neçə faizdir? 50%. İndi burada bax, 4-də 3 kəsirik. Sürət məhdəcini 100-ə tamamlamaq üçün məhdəci neçəyə vurdu? 25-ə. 25-ə vurdu, müddət sürət də 25-ə vurdu. Olur neçə faiz? 75. Kəsirdən olur, faiz üçün 75. Yaxşı, 20 olsaydı nə vurardı?